Salam, mən STEM L tədris mərkəzinin rus dili müəllimi Əsgərzadə Sənə. Bu gün sizə mövzulu sualdan cavablarını, suallara cavablarını izah edəcəm. Deməli, bizdə 1-dən 5-ə qədər dinləmə mətninin sualları gəlib və ilk öncə dinləmə mətnini, öncə ə, sualların cavabladığından öncə, əlbət ki, yerə suallarla tanış olmaq lazımdır ə 2 dəqiqə vaxt verilir. 2 dəqiqədən sonra dinləmə qolu və gəlin cavabların cavablarını baxaq. Ə birinci Qole Yarzu daqı verilis stressizə sualın cavabı B variantıdır. Və biz burada nəyə görə B variantı seçmişik? Gəlin dinləmə qulaqsaq və cavabları beləlikcə tapaq. Dinləməni qoyuram. Hə dediyim kimi biz suallarla tanış olmasaq Привет, Арзу. Я тебе вчера весь вечер звонила, как ты не дозвонилась? Я не слышал, как ты звонила. Я был занят, проверял документы целый вечер. Как у тебя дела? Чем занимаешься? Я сейчас иду к врачу. У меня зуб болит. А ты что делаешь? Yeniyətu turagansdır. Ağar işdə ikinci sualda yazılıb, yazılıb ki, Dopont dialog frazimi Koli, ə, arzu, ə, ya, "Сейчас иду к врачу, у меня болит зуб. А ты что делаешь?" Yəni Arzu bu cümləni deyir, yəni mən, edir, mən dişim ağrıyır, bəs sən nə edirsən? Və ona bizdə sonu cavabın olacaq. Və mən də dialoqu tamamlamalıyam Koli'nin, yəni sözləri ilə. Gəlin bir dəfə də qulağasaq. Как у тебя дела? Чем занимаешься? Я сейчас иду к врачу. У меня зуб болит. А ты что делаешь? Я еду в турагентство. Мы с братом хотим съездить на море. Если вы слышите, то в 2-м году автоматически будет а D-вариант. Я еду в турагентство. Я еду а в турагентство, поэтому а в 2-м году у нас будет D-вариант. Вы уже выбрали страну? Нет еще. Но в прошлом году мы ездили на нашу. Нам очень понравилось. Может, в этом году туда поедете. А у тебя есть планы на лето? Да, я думала поехать за границу. Я Баха а у тебя есть планы на лето? Вы да, Какие планы у арзу на лето? Я не арзу, но не Она хочет поехать за границу. Бит глаза. Вот езжу на наш юг. Хочется чего-то нового. Понятно. А что ты делаешь сегодня вечером? Я думала в кино сходить. Может, вместе сходим? В этом году туда поедем. А у тебя есть планы на лето? Да, я думала поехать за границу. Я каждый год езжу на нам. Я, я думала поехать за границу. Юг. Хочется чего-то нового. Понятно. А что ты делаешь сегодня вечером? Я думала в кино сходить. Может, вместе сходим? А у меня есть два билета в театр. На работе раздавали. Пойдешь со мной? С удовольствием. Обожаю театр. Спектакль начинается в 19.00. Давай встретимся у выхода из метро в 8. Бахан Коля, Арзу договорились встретиться где? Я на Бахан Бурдата, я на Артур Коля, вы чем не Давай встретимся у выхода из метро в 18.30. Давай встретимся у выхода из метро на Герпирде, это Пирде Джав, Олур, До встречи. Пока. Вы... Белелиля, biz sizinle artık bir neçen sualların cevabını tapdıq. Birincini tapdıq B variantı Sonra ikincini tapdıq. İki de bizde D variantı idi. Üçünü de tapdıq. a variantı idi. Bizdə qaldı 4 və 5 və bizim 2 dəqiqə vaxtımız olur. Bir dəfə də suallarla tanış oluq, sonra artıq ikinci dəfə yenə də, eee, 2 dəqiqədən sonra dinləməni qoğustuqdan sonra, hətta dinləmə gedə-gedə də sualların cavablarını tapa bilərik. Bir dəfə də dinləməyə gəlin, qulaq asın və həmin o 2 sualın cavabını da tapaq. Dəyiyim kimi, əgər sizə vaxt verilsə 2 dəqiqə mütləq və mütləq şəkildə suallarla tanış olun. Əks halda sizin üçün çox çətin olacaq. İndi fətetə dinləməni qoyaq və qulaq asaq Привет, Коля. Привет, Арзу. Я тебе... Алло, привет, Коля. Привет, Арзу. Я тебе вчера весь вечер звонила, так и не дозвонилась. Я не слышал, как ты звонила. Я был занят, проверял документы целый вечер. Как у тебя дела? Чем занимаешься? Я сейчас иду к врачу. У меня зуб болит. А ты что делаешь? Я еду в турагентство. Мы с братом хотим съездить на море отдохнуть. Бахамбург 3, кем мы заправим, хотим съездить на море. По словам рода Еки, то есть ты дополни диалог фразами Арзу Яна, Яна, это Арзу, он все взглядный диалог. Того много глаз, много глаза. Вы уже выбрали страну? Нет, еще. Но в прошлом году мы ездили на нашу. Нам очень понравилось. Может, в этом году туда поедем. А у тебя есть планы на лето? Baxın, artıq o deyir ki, a bu bu bir restoranın, bu sual yoxdur, əlbəttə ki, amədir. Aquda bu xədisə payıxdı, yəni biz ora getmək istəyirsiz, yəni eyni şey demək olar. Ona görə avtomatik olaraq biz də 4-də də A cavabı olaraq seçirik. Qaldı 5-ci sual. Və əgər biz dinləməni buna öncə də qulaşmışıq, bir dəfə də qulaşsaz, baxın, arzu olsa bir azı payıxdı qranit bu d artıq cavablardır. Ona görə yəni bu nevern olmaz, doğrudur. Kolya, eee, ni otvetil na zvonok ardux, xeyr, onlar bir bilən danışırdı. Yəni görə bu cavab da. Yəni artıq düşür olmaz. Bu Koliz bratnjeski planın aləti, yaya planları var. Düzdür, çünki bayaqdan da deyildi bu anda deyilirdi. Və ə, burada Kolya üçün panorama ilə yuyür. Bundan qabaq baxın, gəncə getməmişdi. Əvvəlcə heç bu ifadəni istifadə edirdi. Yəni ona görə bu da doğrudur. Bu da cavab qaldı. Kolya yarzu reshilip poytiye kino. Burada yazılıb. Və burada gəlin davam edək. Да, я думала поехать за границу. Я каждый год езжу на наш юг. Хочется чего-то нового. Понятно. А что ты делаешь сегодня вечером? Я думала в кино сходить. Может вместе сходим? А у меня есть два билета в театр. На работе раздавали. Baxın, burada dinlədiniz ki, burada deyir Shto ne vernat? Deyir ki, э давай сходим в кино. A moda verkinyet, u menya yest bileta v teatr. Yani kinodan sonra vaqe chilər, teatra biletləri olduğu üçün, onlar avtomatik olaraq teatra getdilər. Ona görə Kolya yardil, Reshili pati, Reshili yenə yəni, gərə gəldilər getməyə kinoya. Xeyr, teatra. Birin suunu qulaşın. Görsənmə? Sudovolstviye, obazhayu teatr. Spektakl nachinayetsya v 19:00 dəbəcəyə görüşəcəyik bu çıxada izmetrol. OK. Beləliklə biz də bu sualın cavabını artıq tapdıq avtomatik olaraq. Yəni şto ne vernə, yəni nə səhvdir? Biz də avtomatik olaraq 5-də C variantı çıxdı. Yəni səhv ola. Beləliklə dinləmənin cavabları 1B, 2D, 3A, 4A, 5C. Eee, sonra 6-dan 10-a qədər bizdə mətn gəlir və mətnin 6-dan 10-a qədər suallarını cavablamaq lazımdır. 6-cı sual siz artıq bilirsiz, doğru da yaxud da doğru deyil. Verne-ni Verne mətnin əsasında bir sualların cavablarını tapır və 4-də bizdə düz olsa 1 bal veriləcək. 3-ü doğru olsa, yəni 6 1 6 2 6 3-ü atıram. Düz olsa 0.5 bal veriləcək. 2 düz, 2 səhv heç bir bal verilməyəcək. Gəl indi baxaq. Алтыбельда. Сейчас Москва большой красивый город. Площадь ее территории 884 квадратных метров и километров, то есть генерал-баха. Сейчас Москва большой город и ее площадь баха. Угада ты, Ханса концентри. Москва большой город, ее площадь и так далее. Баха, вот большой красивый город, но ее площадь 900. 94 məmburda var 2084 ona görə 61 bizdə artıq avtomatik olaraq b olur səhv cavab. Gəldik 62-yə. Tolqo çerez 200 il 1918-ci ildə Moskva snova stała stolitsey. 62-də cavab 2200 il, yəni 200 ildən sonra Moskva sta olsun. Baxın çerez 200 il 200 il qədər qablana yəsıl. Ona görə biz də saatları bilmək idi. Mütləq bu məqamlı qeyd etdik. Ona görə 62-də də a cavab oldu. Doğrudur. Легко забыть тот город, если вы однажды побывали в нём, легко забыть, я на рахатда unutmut todqorub. Ама baxın, burada belə bir cümlə var idi, bayaqları bunu gördüm. Так, так, так. Где это было? Начал женки мətnə, yani əvvəldən bir-bir. Bir. Baxın, трудно забыть этот город burdu çətin deyən anıtmaq amma burada yazılıb lekko ona görə avtomatik olub 63də bizdə b variantı olur. 63ə gəldik, 64ə gəldik. Yəni deməli, 1930-cu ilin qədəto pirvə reşul payniy stalitsa toлько что посторонний именно город на севере России Санкт-Петербург. Baxaq bu burada bizdə var? 1930-cu ilin qədəto baxaq 1912-ci ilə toлько это первый перешёл пестолицу. Ona görə avtomatik olaraq 64də də bizdə bu bir variant olur. Mən hər zaman uşaqlara vurğulayıram. Əgər sizin söz bazanız varsa və ə, rus dilini xarici dil kimi bilirsinizsə, mütləq mütləq şəkildə mətn oxuyun. Ə, o sizin işinizi daha da rahatlaşdıracaq, suallarla tanış olacaq. Amma əgər bir tələbənin ümumiyyətlə rus dilinə bağlı ə, çox az bir ə, bazası varsa və ə, ümumiyyətlə Çox az bir tərcümə ilə, yana yəni, heç bir vəcedilə bağlılığı yoxdur, heç bir şey bilmirsə, məncə bu vaxt itkisidir mətn oxumaq, çünki o da anlamayacaq, uşaq çikintin olacaq. Ona görə avtomatik olaraq sualları axtarmaq lazımdır. Mən həmişə uşaqları deyirəm ki, birinciсі 7 8 9 qapalı olanları cavablarını axtarın, çünki o bizə 1 bal verir. Sonra qaydın 6 1 6 2 6 3 6 4, çünki Bularda 3-ü düz yazsaq 0.5 bal veriləcə, 4-ü düz yazsam bizə 1 bal veriləcə. Ə, sonra da qayıdın 10-cu suala, 10-cu sual bizdə açıq olur və burada tam-tamına doğru olmalıdır. Əgər səhv olsa, artıq dedim ki, heç bir bal verilməyəcək. Beləcə siz vaxtınıza da qənaət etmiş olacaqsınız. Gəldi 7-yə. Какой именно слово можно заменить? Выделенное слово - это здесь огромна. А, və bizdə 7-də cavab olur велика. Nəyə görə? Çünki Bu baxanın cümldədə nə dediyi gibisdə ogromna rol Moskvoy. Yəni ə, çox böyükdür də onun rolu Moskvanın. Və onun simayında olur artıq avtomatik olaraq bilikə. Biz kainçda sonsuzdur, silin güclü, udobna, rahatı, tutdu da çətindir. Gəldi 8-ci sualı. Çəkizdə bizdə b variantını deyir ki Üçüncü abzası, kakoy predlozheniyem mozhno mə vstavit? Posmotrim tretiy abzas. Vot, pezmotet' Pushkin, Lermontov, Tolstoy, Repi, Tchaikovsky, Gorkiy, Vesarik, Akhmatova. End jümləni onun görənədən söhbət gedir. Yazıçılardır deyə, ona görə avtomatik olaraq mən B cavabını seçdim. Biz sadəcə rəssamlar və kompozitorlar. Gəldi 9-a, B, yəni kak sualına cavab verir. Ə, hələ ki biz zərf mövzusunu, demək olar ki, heç keçməmişik. Ə çox vaxtı dediyim kimi ə, siz sözlər ki, hansı ki, atıram, xaraşo, ploxa, trudna, yəni çox vaxt şərhlər bizdə o hərflərinə, sonlarına bitirlər, deyə çox o. Ona görə mən kak sualına cavab verəcəyəm. Yəni çox vaxt elə olur ki, avtomatik olaraq ə, mən burada ə, C variantını seçirəm 9-da. Ona gəlir ki, kak ki ötürdü niyə səhv söz seçirdiniz? Yəni mətnin məzmununa uyğun deyil. Bun bir-bir axtarırıq. Bu da bizdə cavab olur 1 2 Ну я медте мəzmunu uğru de. 173 perm qadru, Peter, pervoy reshil pensti stolitsa Sankt-Peterburg. Gəlin baxaq. 173 per reshil -ri, pensti 712, poetom avtomatiko olaq səhba olur, mən onu götürürəm. 2 də Moskvide stvokzal, Peteroport, Polistamuzeev i teatr. Gəlin baxaq. Skolko zdes vokzal u nas bola? ə deməli baxın Moskva 9 maksal və uşaqların tez-tez çaşdığı rəqəmlərdə biri 9, 12, 19 və s. ay olur. Ona görə avtomatik olub bu da səhv cavab kimi götürülür. Deməli bizdə 1-ci mətnin cavabları 61A, 62A, 63B, 64B, 7E, 8B, 9C, 10B, 12. Gəldi 2-ci mətnə. 2-ci mətn də yenidən yazılıdır və 11-dən 15-ə qədər mətnə aid suallardırlar. а первая дорога общественного пользования с пассажирским движением открыл в 1830 году в штате Мэриленд. первая дорога общественного пользования бах первая дорога общественного пользования где это баха первая дорога общественного пользования открыл в один* году в штате Мэриленд. поэтому правильный ответ или а вариант это Первые ледниковые железные дороги на паровой тяге э, для промышленных нужд появились в США. Первые ледниковые железные дороги. Ама, здесь посмотрите, что здесь написано. Э, первые железно... Короткие железные дороги на паровой тяге. На игре он берет и «Кибис», «Б» варианты «Оулур». Он берет, что в 1815 году отсталого транспорта, одновременно и удобного, и быстрого, и дешевого не существовало. 1815 год. Мы ищем, где у нас 1815 год. Смотрите. Вот, 1815 год, к тому времени развитого, свободного транспорта, развитого, я не, не шагаю, а тут отстало написано, я не говорю, что он автоматически, он говорит, что бай был вариант, он говорит, что первая железная дорога связала промышленный центр Манчестера с портовым городом Ливерпуль. Посмотрим, где это тут должно быть. Вот, смотри, в 1830 году она соединила промышленный центр Манчестера с портовым городом Ливерпуль. Левый пульс соединил белый в четвертый. Поэтому здесь у нас а а варианта. Связала я на следующий идей. Он кида дополнительное предложение. Чем я вам ломок лазом. Здесь да, варианта. Да, первая в мире железная дорога а, а, общего пользования с паровой тягой была построена когда... nas paravoy baxın peremishli parav paravtiak 1825-ci il. Ona görə avtomatik olaraq bizdə burada 12-də c variantı oldu. 13-də suqa putnaya pratya polozheniya, yəni əks mənalı. Bilirsiniz ki, bizdə 24-cü ilin qəbulunda apreldə hər ikimətində demək olar ki, yaxa mənalı söz istədilər və yəni, yəni ona görə mütləq və mütləq sinonimlər, antonimlər öyrənmək lazımdır. Hmm, bular təsir düşdürən belə suallardan bir idi. Suaputni, yəni quru yol demək idi. Bunun tam artıq əksi olar, bizdə 13-də a ah, vodni. Gəldi 14-də. Eee, deməli, что это такое было? Почему общественность не принимала э паровые машины? Э они считали, что путешествие на них приведёт к сотрясению мозга. Under to a jawabdı və baxın, eee Dəyiz də suru obcu yazılıb, tam da o deyil, yəni, amma yenə də ə, ə, əgər tərcümə ilə bağlı kim daha yaxşıdırsa, o, onlarda daha dedim kimi rahatlıqla sual-cavabı təbə bilərlər. Adına qəbşestnost şitalaparaqay maşınasınami zəvalla vəbigsqcupu şişəsinə ondan kram zətrəsinə mənə nəcəyəni gətirir. Bu da kram görəndə uşaqlar fikirləşir ay mənim o olmaz. Yəni kram yəni ondan başqa yəni başqa heç bir şey gətirib çıxartmaz. Yəni ona gətirib çıxartar deyə. Faytam avtomatik olaraq 14-də də A cavabı seçilir. Gəldi 15-də. 15-də слово общность секси означает. Yəni mənaları istəyir. Bizə də burada olur. 1-dən 4-ə çox vaxt dediyim kimi bilib suallar düşəndə, yəni qorxmayın, sözün mənasını tapmaq üçün çünki dediyim kimi bəzən də bir ipucu verilir. Э, общественная организация və 4-də pervaya hissə общество. Baxın, общество - cəmiyyət, yəni bir ipucu bizdə var. Mətnləri bizdə qutardı. Deməli, 2-ci mətnin cavabları oldu. 111A, 112B, 113B, 144A, 11, 12C, 13A, 14A, 15də B4. Gəldi 16-dan 20-yə qədər. 16-dan 20-yə qədər bizdə qrammatika ayət suallar sayılırlar, amma əlbəttə ki, içində qrammatika olmayan, yəni sırf tərcüməyə bağlı, cümlə tamamlamaya, yəni qrammatika demək olar ki, bizdə minimuma endirilib. Bu kağətə ayırıcı söz. Baxın, bu ə, cümlədə sual, yəni fərqlənən bir sözü tapın, amma bu daha böyük ola bilər, leksika qramatı. Heçsə komplidnoqo, neznay prosto gramaticheskomu priznakku, yəni suallardan heç vaxt qorxmayın, fərqlənən bir sözdə, yəni baxın, slovo ultra dobro kharchetel. Mən uşaqları hər zaman vurğulayıram fəqirlərinə sözdür ki, məsəl sözlərin çoxu o eyni bitəndə bizdə nisklanyaymi suşvetin istilər. Əgər sonları mərkizna kolsaydı, yəni çox güman ki 99% musko ero censki rosvəti idi. Əgər sözlərin sonları olsaydı nik, çik, x tel olardsa, yəni bizdə mərkizna canlı cansız istilərdi bizdə, amma burada halda artıq nisklanyayma xarçyo etə gruzinski su, amma slovəto süyestə utro Захаде дело, ище добро, финансы бер хейф хахлыб. Buna görə avtomatik olaraq xərciyətə не склоняемое существительное. Mən uşaqları həmişə deyirəm, əgər bu sözləri o əzbərləyə bilmirsə, atıram götürəm. Делода, işdə də, в делах. Yəni o burada artıq mən şəkilçi olaraq əlavə edirəm və bunu xalandıra bilərəm. Делах. Там, э, утреннем, nə bilim что должно быть утренний праздник. Отрымрайдан sonra artıq yenə də xalanıb deyə sifət deyən istifadə etdim burada. Yəni ona da baxın, ə, mən bu sözü yəni heçcür xalandıra bilmirəm. Yəni ruski musiki. Gəldi, deməli 16-da D variantı oldu. Gəldi 17-yə. Kkotik podlozheniye k slova, kotorye otvechayet na alfaz, gde, yəni harda demək idi. Bizdə burada 17-də cavab A olur. Biçimu. Çünki çox vaft qizi olanda bir var, sözlərin tərcüməsi bilvər atıb. Tam orada zeyt burada itaq dəl cədvəllər var ki, hansı ki əzbəlmə olur və bu sözləri yadda saxlamaq olur. B də v na önüllərlənin sonra sözlər gəlirsə və sonu 7-sə bilin ki, yəni ə, hər də suala cavab verilir. Yəni D. Baxın siz azcarı uşoq tim illegal tam orada D. bilin Və burada Vladnom qəsəbəsi, yəni də doğma şəhərində. Ona görə avtomatik olaraq 1 və 5 cavablar olur, amma burada harda ilə bağlı heç bir şey görməyəcəm mən. OK, gəldi 18-ci, 18-də ukraste rasslov, kotrimon byt ipatrelni ik kak prilagatsini ik kak suschestvitelnı. Bilirsiz ki, 23-cü, 24-cü ilədə, yəni bunlara qabaq ki bizdə qəbulda substantivləşmiş sifətlər düşmüşdülər. Dədim kimi qəbuldan hər şey düşə bilər. Ona görə ə, Hər şey öyrənəndə cədvəldir. Cədvələ görə öyrənsə də xəçi rahat olacaq. Priol na stolovaya cavab budur. Çünki qəbul otağı deməkdir priol na stolovaya. Eee, qəhvexanaya və s. bənzər yer, yəni harada biz, eee, qəbul edirik, to bilmirəm, nə istəyiriksə, onu edə bilərik, deyirlər. Eee, bu sözləri öyrənmək ki, dedin ki, cədvəllər var, xəssə ki, eee, subtantirovannoy prilogatel. Ordonerəmək çox rahatdır. Mən bunları necə yadına saxlarım? Uşaqlara hər zaman deyirəm: "Baxın, atıram, götürürəm, priyom nədir?" Əyəli atıb stolovoy olsun, daha rahat sədin. Stolovaya. Ona bir söz əlavəçi atıram: stolovaya komnata və ya priyomnaya komnata. Həmin otaq, yəni takaya stolovaya, priyomnaya. Amma bir də var, o söz onun yanında olmadıqda mən onu boş dediyim kimi isim kimi istifadə edə bilərəm. Ən sadə sözün tərcüməsi var. Приёмная. А это приёмная находится, ян приёмная artıq bizdə oldu nöqtədə yerləşir. Naxoditsya v sentre goroda, yəni şəhərin mərkəzində. Harda yerləşir? Şəhərin mərkəzində. Yəni bu sözləri dediyim kimi öyrəmək çətin deyil. Cədvəldə öyrənirsiniz və sizə daha rahatlığını tapa bilərsiniz. Deməli yəni, bizdə 18-də 6 B variantı, yəni. 19-da Укажите в каком предложении выделено словосочетание употреблено в прямом значении чистая душа, легкий характер, тяжелый взгляд, сильные слова, серые глаза. Автоматически полагает, будто я вариация, я "это серые глаза. ola bilər göz rəngidir deyana görə. Burada güclü sözlər deyana, yəni, ağır baxmışdı Cioro. Sıfır, lök ki xarakter asan xassə, cis, dey tutşan, yəni təmiz gəlbi. İtaktali. Bunlar hamısı məcazi mənada olurlar. Gəldi edimə əsasda dialoq. Bilirsiniz ki, buna qabaqki qadlarda -qə bir neçə ildir artıq mətn tərtib etməyə düşmüşdü, amma bu ilki hər ikimtanda dialoq idi və dediyim kimi dialoq mən düşünürəm ki, daha rahat nə ikimətn qurmaq, çünki bir ucucu o uşaqlara verilir və hətta dediyim kimi ə, apreldə olan qəbulda dialoq bundan qabaqki qəbulda düşmüş eyni ilə olan bir sualdı. Yəni dəyişdirilmədən demək olar ki, sualı eləcə yerləşdirmişdilər bu ilki qəbulda. Leyla, что ты собираешься делать после обеда? Ну, например, будет неси kim tərcümə bilisə də xə rahat olar işini səlbetdik ki. Əgər əvvəldən bilə bilmirsənsiz, sonra başlaya bilərsiz. Bizdə burada 20-də C variantı. Nəyə görə C? Gəlin baxa bil. Birdik ki, Leyla, что ты собираешь делать после обеда? Я на обед потом sonra nə hazırlıq istəyirəməy? Yəni nə edəcəksən? Burada 5-lə başlayıb. Я сегодня ничего не планирую, свободна я. А что? Найdik. Əmboh yəni, beş də, məsələn deyə bilər nəyə görə məlumubudur. Baxın, 5-dən sonra burada gəlir artıq. Э, хочешь пойдём с нами в билет. Yəni istəsən bizlə baletə gələr. Хочешь с нами пойдём на балет. Вот он avtomatik olaraq deyir ki, я хочу. Baxın, хочешь бе? Cavabı olaraq artıq я хочу olaraq seçərəm. Yəni bizdə mütləq və 2-dir. Baxın, burada da sonra 2-dir, burada da 2-dir, burada da 2-dir, burada 2-dir. Uşağın artıq başı qarışır. Okey, davam edirəm baxı. Deyə dəyx üçün o mənə um, net bileti, sonra deyir ki, "Umniy yes bilet naver." Yəni mən biletim var, iki nəfərlik. O da ona deyir ki, ə, baxın nə cavabuna deyir. Ə, deməli, "Сегодня будет лебединое озеро." Kiməli, nə oldu sudu bu? 20-də biz nə idi cavab? Aha, baxın, yedə biz artıq getmir. Yəni baxın, burada deyir ki, У меня есть билет на твои, буду на девушке, да это мой любимый балет. Ах, вот этот балет, как он это имеет, билет стендер, балет стендер Он говорит, автоматически, у меня есть варят, а автор мне, варят, без того Келли, баха, что ты собираешься делать после обеда? Вот это Я сегодня ничего не планирую, свободно я. А что, вот это хочешь пойдем с нами билет? O da avtomatik dəyə haçır, no, um, amma yeah, mənənə biletim yoxdur. Sonra da deyir ki, o mənəyə um, yeah, yes, bilet natvo, yəni iki nəfərlik, məndə bilet var. O da ona deyir ki, Anya, kakoy balet budet segodnya? Yəni hansı balet olacaq? O da deyir ki, segodnya budet Lebedinoye ozero. Yəni baletə soruşur adı. Yəni bilirik ki, 4-dən sonra bizdə avtomatik ol bu cümlə olmadı. Çünki hansı baletdə? Bu da adını ona deyirdə. O da axırda ona deyir ki, e, "Daite moy lyubimoy balet", yəni mənim sevdiyim balettə. O da cavab təqdə də gəvərilis, onda razılaşdıq. Stretsitsa 3 saat u kinoteatrə. Yəni, "Da 3-də görüşər". Avtomatik olub bizdə C variantı olar, amma B-yə baxaq, 3-nə başlaya bilmərəm, postoyasiya neyapastvait. Yəni, çalışki gecikməmi, apaza keçmə. Burda deyir ki, "Nəyinsə abetə sorun. Mən axı 3-nə başlaya bilmərəm, sonra davam edə bilmərəm". Oldu, getdi. Sonradə deyir ki, Leyla, nətu da götürürsən? Deyir, mənə niyə məsləhət etməsən? Sonra o da deyir ki, yəni hazırlıq səyləməyə. O da ona dörd nə baxır, nədir? Anya, kakoy baletdir? Hansı balet olacaq? Axı halı sual verilir. Nə deyəcəksən? Avtomatik artıq bu cavablar gedib, deyə bu yerdə yoxlamışdı. Heç oldu. 20-də bizdə C variantı oldu. Suallar qutardı. Sonra S-ə gəlir və əgər bilirsə artıq iki sual veriləcək. Hansını istəsə seçə bilərsən ə bəs deyək vaxtı qurtmurum deyim kimi əlbəttə ki baza olanlar baza olan tələbələr daha rahat əsənə yazma amma baza olmayanlar da yenə də özlərini imtahana qədər ə, necə deyirlər təkmilləşdirə bilərlər A trambusualdı. Každyy pokolenie lyudey znachitelno otlichaetsya ot predydushchego. V chem otlichie vashe pokolenie ot pokolenie vashekh roditeli, ispolzuya fakty iz zhizni obosnut' svoy otvet. Ya na har bir, m, nəsli dediyim kimi, insanların nəsli obre nəslinə fərqlənir. Və sizin olan pokolenie, yəni dövrünüzdən indiki dövrünüzdən nəsli, o, sizin valideyninizin dövründən, yəni fərqi nədir? Həyatınızdan faktlar gətirərək mən cavabınızı, yəni əsaslandırın, yəni nəyə görə Yəni, siz elə sualı, baxın, yəni, yəni, də elə düşünürsüz. Bu suala baxın, yerində mən belə bu cür də başlaya bilərəm. Ə, ya тоже думаю, yəni mən də həmçinin fikirləşirəm, каждое поколение людей значительно отличается от предыдущего. Yəni cümləni bu cür başlaya bilərirəm, yəni belə. Sonra da a, a, bəs, а в чём отличие нашего поколения от поколения наших родителей? Yəni çünki artıq sən danışırsan. Niyə bu sənə aid olur? ə siçra, ə ya butu e-sport vəs faktı iz həyat. Yəni mənim indeks var, lakin baxın, elə bu sualın içində yenə də 1-2 cümlə söz əlavə edib bir şeylə yaza bilərəm. Yəni biz də bilirsiniz ki, S-də 100-ün 200 arası olmalıdır deyə. Ona görə bir ipucu olum, yəni bunu genişləndirərək istifadə edə bilərsiniz. A sonra ə, başlaya bilərik, yəni girişlə girişi ə, tam istədiyiniz kimi yaza bilirsiz. Yəni avtomatik olaraq bu sizin bir plusunuzdur. Amma siz girişdə artıq ə əsənə məzmunu yox yazmasazsa ya avtomatik olaraq bu sıfırlanır. Yəni artıq yoxlanılmayacaqdır. Ona görə artıq davamlı da yəni mən də düşünürəm ki, valideynlərimizin yəni pokalenyası ya дума что поколения родителей, ə, beləni çox atram. Kəkdə var. Çağda indi. Ə, ə əvvəl yox idi internetə, ə, yox idi ə növəşik texnologiyə. Ə, indi və nə vaxtdır, bizim nəsilimiz, biz istifadə edirik. Əlbəttə ki, əsə yazmaq üçün feillərin istifadəsi, qrammatika olaraq onların hallanması, isimlərin hallanmasına bağlı bizim bazamız olmalıdır ki, bu da bizim işimizi rahatlaşdırsın. Belə, bu günü bu qədər, inşallah növbəti sınaqlarda